siz ey vətən yolunda şirin canından keçib, İgidliyi, mərtliyi özünə amal seçib, ömrün bahar çağında həyatdan erkən köçüb, ölümüylə bu yurdu, torpağı yaşadanlar, yaşayan hər ömürdə qanınız, canınız var. Səs verdiniz vətənin harayına səsinə, yüksəldiniz müqəddəs şəhidlik zirvəsinə, məzarınız dönübdür ziyarət türbəsinə, İnanın and içirik, qanınız alınacaq, xatirəniz ruhunuz həmişə anılacaq. Bir ata övladından el oğluna döndünüz, kim deyər ki öldünüz, kim deyər ki söndünüz, gələcək nəsillərə yetəcəkdir ününüz, siz bugün də sabahda əsrlərlə sağsınız, bu yurdun sinəsində vüqarsınız, dağsınız. Siz yazdınız millətin tarixini qan ilə, Sinənizdə yurt saldı, yurda atılan güllə, Məzarınız tutulur min çiçəyə, min gülə, Tərsiniz çiçək kimi, həmişə baharsınız, Azərbaycan köksündə əbədi yaşarsınız.